Ötən gün Gədəbəyin Pərizamanlı kəndini doludu. Buz parçaları toya hazırlaşan ailəni, qonaqları həyəcanlandırıb. Həyətdə qurulan toy mağarı dağıdılıb. Toy sahibləri isə məclisi rayondakı restoranlardan birində gerçəkləşməli olublar. Yağan dolu Tovuzun qovlar, Alakol, Əlibəyli kəndlərinə xüsusilə ciddi ziyan vurub. Kartof, lobya, pomidor sahələrində məhsul demək olar ki, məhv olub. Bəzi sakinlərin isə evinin dam örtüyü yararsala düşüb. Pəncərə şüşələri qırılıb. Bir neçə dəqiqəlik dolunun ardınca leysan yağmağa başlayıb. Mənim arası 55 yaşım var. Birinci səfərdə mən belə dolu görmüşdüm. Çox iri idi, özü də hədsiz sürətli. Sıradan çıxartdan tutam şifrələr, yarasara çürtüb. Bax, o şifrələr hər yer. Hələ indi bir o qədər zamiyyət qolum var. Dolu yağan moment, elə bil. Bax, şifrələr hamısı hə qırıb, çıtam çıtam. Bütün döküldü hamısı. Təxminən dəqiqə yarım, 2 dəqiqə arası sürdü. Sonra başladı intensiv yağış, güclü yağışla əvəz olundu. Yağış da davam elədi, haradasa bir 15-20 dəqiqə.